Azərbaycanda koronavirus infeksiyasına bir yeni yoluxma faktı qeyd alınıb, 2 nəfər müalicə olaraq sağalıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxanlar arasında vəfat edən olmayıb. İndiyə dək ümumilikdə 792.759 nəfər koronavirus infeksiyasına yoluxub, onlardan 782.998 nəfər müalicə olaraq sağalıb, 9.713 nəfər vəfat edib. Aktiv xəstə sayı 48 nəfərdir, ölkədə son sutka ərzində 1706, hazırki dövrədə isə 6.892.285 test aparılıb.